Folikulyar kista, hansı ki sulu kista deyirlər, sadə kista deyirlər. Yəni ən azından sevindirici bir haldır ki, bu folikulyar kistalara artıq bizim rayonlarda, bölgələrdə cərrahlar ən çox əməliyyat etmir. Onsuz da bu kista keçib gedən kistadır deyib, yaxşı ki, əməliyyata almırlar. Qeyd edim ki, folikulyar kistalar özəlliklə 10 santimə qədər olan folikulyar kistalar, yəni bu gənc xanımlarda, uşaq dünyaya gətirə biləcək, artıq aybaşı görəcək xanımlardan söhbət gedir. Birazdan yaşlı qadınlarda olan kistalardan danışacağam. Folikulyar kistalar neymiş? Əməliyyat edilməməlidir. Özəlliklə 10 santimdən kiçik folikulyar kistalar pasiyentə ağrı vermişsə, hər hansı bir problem vermişsə, əməliyyat icra edilmir. Bu kistlər özləri 1 ay müddətində, 3 ay, bəzən 6 ay müddətində sorulub gedir çoxu. Çox az qismində folikulyar kista qala bilir, amma qeyd edim ki, qalsa belə pasiyentə hər hansı bir zərərli bir problemi yoxdur.